Salam, hörmətli tamaşaçılar. Səs televiziyasında müsahibə rubrikasının növbəti buraxılışı efirdədir. Bugün bizim maraqlı və dəyərli qonağımız var. Daha doğrusu biz həmin dəyərli insanın bugün qonağıyıq. Həm söhbətim tanınmış jurnalist, təbib Ərşad Əzimzadədir. Ərşad hanım, xoş gördük. Xoş gördük. İlk öncə biz sizə təşəkkür edirik ki, bizə vaxt ayırdınız, evinizin qapılarını bizə açdınız. Bunun üçün sizə çox sağ olun deyirik. Ərşad müəllim, bizim sizinlə müsahibələrimiz çox olubdu və hələ də bu müsahibələri izləyən tamaşaçılar var və bizim YouTube səhifəmizdə var, bilməyən tamaşaçılar üçün xatırladım ki, bu YouTube səhifələrində tez-tez bizə suallar yer ki, Ərşad müəllim hardadır? Ərşad müəllim nə işlə məşğuldur? İlk öncə bundan başlayaq. Ərşad müəllim nə iş görür hazırda? Nə işlə məşğuldur? Elə o vaxtki kimi indi də yazıb yaradıram. İki mövzu istiqamətində işləyirəm. Biri odur ki, insanların gözünü açmaq istəyirəm. Marifləndirmə işi ilə məşğulam. Yəni burada şeir də yarayır, povestdə, romanda. O birisi isə konkret insan üçün əsərlər yazıram ki, hər kəs özü özünün həkimi olsun, özü özünü sağaltsın. Mən elə bayaq söhbətimizdə də demək istəyirdim ki, iş yerimdə bir iş yerim vardı. Orada yazıb, böyük bir çərçivədə yazıb vurmuşdum divara ki, xəstə yalnız bir halda sağala bilər. Özü özünün həkimi olanda. Bir aqil adam, müdrik adam buyurub ki, insan özü özünün ya həkimi olmalıdır, ya da qənimi. Yəni, insan ayrı cür ola bilməz. Ya həkimdir özü üçün, ya da qənimdir. Yəni, ya düzgün qidalanır, düzgün yatır, düzgün oturur, düzgün durur, sağlam olur, ya da özü özünü zəhərləyir, qanını zəhərləyir və olur qənim. Bax, bu iki istiqamətdə mən işləyirəm. Elə az görünməyimin səbəbi də bunlardır. Ərşad müəllim, sizlə bağlı suallar gələndə daha çox bu iki suala rast gəlirik. Demək, Ərşad müəllim niyə xəstələr artıq qəbul etmir? Bunu biz cavablandıraq. Və Ərşad müəllimin kitablarını haradan almaq olar? Düzü, kitab mövzusu biraz geniş mövzudur. Bunun səbəbi ondan ibarətdir. Əvvəla mən onu deyim ki, mən bir müddət fitoklubda xəstələri qəbul edirdim. Həftədə 2 dəfə, 3 dəfə müəyyən günlərdə gedirdim və orada xəstələri qəbul edirdim. Hər gün, hər dəfə məsəl üçün bir 8-10 nəfər xəstə qəbul edirdim. Amma üzr istəyirəm, mən orada olmuşdum, yəni həmin dövrdə də kifayət qədər insanlar vardı, yəni növbəyə duran insanlar da vardı. Bəli, növbəyə dururdular. Elə adam vardı ki, aylarla növbəyə dururdu. Tələbat vardı. Amma mən iki səbəbə görə bu işdən imtina elədim. Birincisi, ən vacibi buydu ki, məsəl üçün gəlirdilər, həm kitablarımı verirdim, həm də konkret yazılı şəkildə hər xəstəlik üçün ayrıca bir dənə sağlamlıq rejimi verirdim. Orada səhər yuxudan durandan ta yatana qədər nə eləməlidir, hamısını göstərdim. Bax, durdum, bir stəkan çiy su iç, ondan sonra nə bilim, nə dalınca nə gəlir, hamısını detalları, izahlarını. Tüm detallarına qədər, nə qədər şirə içmək lazımdır, hansı şirələri içmək lazımdır, hansı şirələri qatışdırmaq olar, hansını nə qədər, məsəl üçün, kök tökmək lazımdır, nə qədər çuğundur, nə qədər xiyar. Bunların hamısını dəqiq elmi əsaslar üzərində hesablanmışdı və mən də onlara bu yazını verirdim ki, gedin, bax, bu rejimə əməl elə olacaqsan sağlam. Axırında da yazmışdım, lab axırda yazmışdım ki, qeyd. Bu rejimə 100% əməl eləyən 100% sağalır, 50% əməl eləyən 50% sağalır, əməl eləməyən sağalmır. Bununla bərabər, buna rəğmən
Gelirdiler de iki günden sonra sizden gelirdiler ki, bəs mən filan şeyi necə edeyim? Derim, oxumusan? Der, hə, oxumuşam zadı. Sizin kitabları da oxuyuram. Ondan sonra o rejimi de oxumuşam. Derim, o rejimin bak birinci sayfasında aç şey filan, onun cevabı orada var. Açır, oxuyur. Hə, burada yazılıb nə bunlar? Burada yazılıb, məsəl üçün, aclığı necə keçirmək lazımdır, ondan sonra aclıqdan necə çıxmaq lazımdır. Bunların hamısı var orada. Bəzi o şeyleri ki, orada yoxdur, vərəqdə yazdım. Yazmışam ki, bax, möcüzəsiz möcüzə kitabı. Bax, möcüzəsiz möcüzə kitabı. Filan səhifə. Səhifəsi nə qədər gözlərim. Və beləliklə məni o qədər bezdirirdilər ki, o telefon zəngləri ilə. Mən əsəbləşirdim. Birincisi, deyirdim, bu nə dərəcədə nadandır ki, bunu o şey, adi elementar bir şey başa düşə bilmir. O bir tərəfdən də fikirləşirdim ki, bu yox, bu nə isə elə məqsədi məni bezdirməkdir, məqsədi nə isə bir qara, ürəyində bir qara fikir var bunun, nə isə bunun ayrı bir fikri var. Ona görə də mən elə bunların hamısına imtina eləmək üçün, yaxa qutarmaq üçün, bir də ki, onlar gəlirdilər saatlarla öz dərdlərini danışırdılar mənə. O da mənə pis aura yaradırdı, pis hisslər yaradırdı məndə. Oradan çıxanda özümü çox pis, ağır hiss edirdim. Bu səbəbə görə hər şeyin də pula ehtiyacım vardı, indi də var. Ona baxmayaraq mən imtina elədim. İnsanlar daha çox suallar ünvanlar ki, Ərşəd müəllimin kitablarını hardan ala bilərim? Mən buradan bir şey də deyim, yəni tamaşaçılara diqqətinə çatdırım ki, Ərşəd müəllimin kitabları daha çox piratlar tərəfindən, özündən çox piratlar tərəfindən çap edilir, satışa buraxılır və təsəvvür edin ki, bir insan 30 il və yaxud 30-40 il ömrünü bu işə həsr eləyir, yəni bu yığdığı təcrübəni bir kitab şəklində çap elətdirir və piratlar bundan müəllifin özündən daha çox gəlir qazanırlar, pul qazanırlar. Və ona görə insanları məlumatlandırmaq üçün onlara deyək ki, əsl, yəni sırf orijinal kitablar harda satılır və insanlar onu necə əldə eləyə bilərlər? Çox, çox ağırlı yerimdir bu mənim. Ləb belə ürək ağrısı ilə deyim ki, mən kitab piratlarından çox böyük əzab çəkirəm mən. Çünki mən, sən demişkən, illərlə zəhmət çəkib, kitab yazıram, ondan sonra gözümün nuru gedir, ondan sonra onu çapına xeyli pul vəsait gedir. Ona baxmayaraq, mənim kitablarım qalıblar mağazada, amma kitab piratları onları çox kütləvi şəkildə yayırlar. Özə çox keyfiyyətsiz vəziyyətdə, çox pis vəziyyətdə. Əl vurulsan, vərəqlər tökülür, ondan sonra səhvlər var, ixtisar eləyiblər, ondan sonra nə bilmətər. Amma mən orijinal şəkildə olan kitablarımı bir yerə qoymuşam. O da Akademik Kitab adlı mağaza var. Akademik Kitab. Əvvəllər bu, o Komünist küçəsində olurdu. Demək, şəhər soveti ilə yan-yana. Orada olurdular. İndi köçüblər Elmlər Akademiyası metrosunun yanında olurlar. Elmlər Akademiyası metrosu ilə Bakı Dövlət Universitetinin arasında orada yerləşib. Əsas kitablarımın orijinalı hamısı orada var. Nə var? Elmlər Akademiyası metrosunun çıxışından çıxırsan sola dönürsən, hə, elə ora universitetə tərəf gedəndə elə orada yolun qırağındadır. Çox rahat yerdədir. Kitablarımın hamısı orada var. Yəni nədir? Möcüzəsiz möcüzə ilk kitabım. Onun dalınca Naxçıvanda Naxçıvan ziyalıları tərəfindən buraxılmış, pul təmənnasız buraxılmış, Rədd olsun eynəklər kitabı. Onun dalınca yazdığım bədii əsərdir, amma o da sağlamlıqla bağlıdır. Tsunami. Sonra onun dalınca yazdığım elmi publisistik əsər Ot Ada Doraya Adinşak Cəhənnəmdən Cənnətə Bir Addımdır o kitabım. Onun dalınca gəlir rus dilində kitab bıraxdım. Xərçənglə bağlı.
xərçəng haqqında hər şeyi, bütün həqiqətləri orada yazmışam. Soruşacaqsan, nə üçün rus dilində? Elə o kitab piratlarının əlindən. Çünki mən onu Azərbaycan dilində bıraxsaydım, onu da dərhal onu da çoxaldıb satacaqdılar. Və onun dalınca gəlir indi yenə də bu il iki şeirlər kitabını bıraxdım. Amma o da şeir nə şeirdi? Məsəl üçün nəyinə gərək həkim? O da sağlamlığa xidmət. Nəyinə gərək həkim? Gəl sənə əncam çəkim. Gün çıxmamış yerdən dur. 300 qram çiy su vur. Baxma orada tavaya. Yəni mətbəxə baxma. Tez geyin, çıx havaya. Və dalısı gəlir. Orada gəz, dolan, gəl, sonra çiyim, sonra nə iç, nə yev. O da, yəni şeirlərimin əksəriyyəti ya cəmiyyətin xəstəliyinə qarşıdır, ya insanların xəstəliyinə qarşıdır, ya da yol göstərirəm orada. Məsələn, orada təyinatım adlı bir şeir var. Mən dünyaya nə üçün gəlmişəm, onu yazıram. Təyinatı bundan ibarətdir ki, insanlara şəfa yolunu göstərim, insanların gözünü açım və s. Yəni, şeirlər də şeir kitabı deyil elə belə, təhcə şeir kitabı deyil. Orada bədilik var, amma əsasən orada sağlamlıqdır. Baş mövzu sağlamlıqdır. Mən istəyirəm ki, insanlar sağlam həyat tərzi keçirsinlər, sağlam həyat tərzi keçirsinlər və özü özlərinin həkim olsunlar və xoşbəxt yaşasınlar. Bax, xoşbəxtlik yolunu göstərirəm indi. Ərşad mənim, bu sizin möcüzə kitabınız, ən populyar olan kitabınızdır. Mən o dediniz, rədd olsun eyləri, bu kitab da inanırsınız, yəni bəlkə də tamaşaçıların, oxucuların, sitaniyaların yəni xəbəri olsa da belə o kitab haqqında yəni çox az məlumatları var. Mən o kitabı oxumuşam, möcüzəsi möcüzə qədər o da çox maraqlı kitabdır. Buradan tamaşaçılara tövsiyə edirəm ki, əgər varsa satışda, yəqin ki, o da var. O kitabı da gedib alsınlar, çox orada dəyərli bilgilər var. Ərşad mənim, kitabdan danışmışkən, siz verilişdən öncə, daha sonra verilişə başlayanda dediniz ki, kitablar üzərində çalışırsınız, yeni kitablar üzərində. Bu kitablar nə vaxt hazır olacaq? Bizim oxucularımız bu kitabı nə vaxt oxuya biləcəklər? Bu kitabları daha doğrusu. Bu dəqiqə paralel olaraq 4 əsər üzərində işləyirəm. Biri yoranda keçirəm o birisinə, yəni 4 əsər üzərində işləyirəm, onlar nədir? Birincisi, bizi yaşadan da qıdadır, öldürən də qıdadır. Qıdalar haqqında bütün topladığım məlumatların hamısını o kitabda verirəm və yenə də bir sadə dillə, terminsiz, zatsız, İnsanlara çatdırmaq istəyirəm ki, nəyi yeyəndə, necə yeyəndə və nə qədər yeyəndə insan sağlam olur. Nəyi yeyəndə, nə qədər yeyəndə və necə yeyəndə. Da, bu üç suala orada cavab verirəm və bütün materiallar. Orada yazıram, nəyi harada axtarmaq lazımdır. Tutalım, A vitaminini hardan almaq lazımdır, B vitaminini hardan almaq lazımdır, C vitaminini hardan almaq lazımdır. Balansı necə qorumaq lazımdır, turşu qələvi balansını necə qorumaq lazımdır. Bunların hamısını çox geniş formada, çox anlaşıqlı bir dildə orada vermişəm. İndi əsərin üzərində düzərişlər eləyirəm, yəni təzədən elə bir ki, cilalayıram əsəri. Birincisi onu bıraxacağım. Sonra mən fikirləşdim ki, biz anaları, bacıları, nənələri, xalaları qınayırıq. Ki bizi düzgün qidalandırmırlar. Amma onlara heç kəs öyrətməyib axı ki, düzgün qidalanmaq nə deməkdir? Düzgün qidalanmaq. Dünyanın heç bir ölkəsində sağlam həyat tərzi haqqında qanun yoxdur. Təsəvvürünə gətirsən. Güya hamısı gəlirlər, siyasətçilər hamısı xoşbəxtli vəd eləyir. Amma biri də hakimiyyətə gələndən sonra xoşbəxtliyin əsasını qoya bilən sağlam həyat tərzi haqqında qanun qəbul eləmir. Biri də düzgün qidalanma haqqında əsər dünya səviyyəsində qaldırmayıb, dövlət səviyyəsində qanunlaşdırmayıb. Ona görə də mən ikinci əsərim bundan ibarət olacaq ki, adını belə qoymuşam.
xoşbaxt ailənin kimyəvi düsturu. Xoşbaxt ailənin kimyəvi düsturu. Xoşbaxt ailə necə qurmaq olar? Ta iki oğlanla qızın bir-birini seçməsindən tutmuş, ta dünyaya övlad gətirəndən sonra övladı necə böyütmək lazımdır, ora qədər hamısını özüm bildiyim şəkildə və alimlərdən öyrəndiyim şəkildə o kitaba salıram. Mən belə hesab edirəm ki, bu kitab, ikinci kitab, hər bir qız üçün cehiz olmalıdır. Cehiz olmalıdır. Yəni, qızla ata, ana, qıza heç mebel verməsinlər, qızıl verməsinlər. Elə o kitabı versinlər, o da ona əməl eləsin və o xoşbəxt olacaq. 100% xoşbəxt olacaq. Ona görə də mən belə hesab edirəm ki, xoşbəxtliyin kimyəvi düsturu var. Bax, mən o düsturu göstərmək istəyirəm. Sonra qaldım paralel olaraq bədii əsərlər üzərində işləyirəm. Adını belə qoymuşam, Ağatlı oğlan. Biz hamımız gözləyirik ki, demək, Ağatlı oğlan gələcək, bir əlində qılınc, o bir əlində qalxan gələcək və biz düşəcək qabağımıza, biz gedəcəyik ermənilərin üstünə və torbalarımızı azad edəcəyik. Amma mən belə düşünmürəm. Mən fikirləşirəm ki, Ağatlı oğlan hər bir evdə olmalıdır, hər bir evdə və hər bir insanın qəlbində olmalıdır. Bax, bu Ağatlı oğlanı necə yetişdirmək lazımdır? Burada dövlətin rolu nədən ibarət olmalıdır, atanın rolu nədən ibarət olmalıdır, ananın rolu nədən ibarət olmalıdır. Bunların hamısını bədii əsər formasında verirəm. Nəhayət, dördüncü kitab, o da bədii əsərdir, o da demək ki, yenə də birbaşa sağlamlıqla bağlıdır. Bax, belə bu cür istəyirəm, ona görə də boş vaxtım olmur. Mən bizdən, məni yaşadan da elə o yazıb yaratdığım əsərlərdir. Ərşad mən, bir neçə gün bundan öncə sizin 85 iliniz qeyd olundu və həmin tədbirdə mən də iştirak edirdim. Orada sizi sevən insanlar toplaşmış, hətta rayonlardan, bölgələrdən gələn insanlar da var idi və orada hiss etdim ki, insanlar sizinlə görüşməyə can atır. Yəni, ola biləsə onlar xəstə kimi qəbul etmə, amma ən azından insanlar sizi görmək istəyirsiniz, həm söhbətdə olmaq istəyir, görüşmək istəyir. Belə bir şey düşüncəniz varmı? Yəni, bir ayda bir dəfə, ümumiyyətlə, hər hansı bir aralıqlarla, insanlarla görüşəsiniz, bir seminar şəklində, bir tədbir şəklində, belə bir plan varmı gələcək üçün? SAS TV və onun əməkdaşı belə bir məhsul işi bu oyununa götürsə ki, Ərşad müəlliminən haradaysa, ayda bir dəfə, ayda iki dəfə, çox görüşlər keçirsin, mən böyük məmuniyyətlə görüşərəm. Yoxsa mənə yazırlar ki, biz sizinlə görüşmək istəyirik. Bir adam. Mən də deyirəm, bir adam, mən bir gün səni qəbul edirəm, sabah o bilsin, mənim də onda gərək heç yaşamayam, elə ancaq adamları qəbul edirəm, məşğul olam. Odur ki, belə bir, məsəl üçün, yer ola, yer. Məkan ola, birincisi. İkincisi, bu işi birbaşa təşkilatçılıq təşkil edən ola, yəni o təşkilatçılıq funksiyasını öz üstünə götürən ola. Mən böyük məmuniyyətlə, mənim özümün də böyük ehtiyacım var insanlarla görüşməyə. İnsanlarla görüşəndə bir zənnət ər olur, ürəyim açılır. Onların içində baxıram ki, yaxşı insanlar çoxdur, bunu mən hiss edirəm. Gələnlərin hamısı yaxşı insanlar olur bunlar? Bilirəm, onu mən bilirəm. Mən hiss edirəm ki, o adam elə nəyəsə başqa məqsədlə gəlib. Başqa məqsədlə gəlib. Amma o yaxşı insanları da görürəm mən orada. Onda ürəyim açılır. Və onda mənim yazıb yaratmaq həvəsim biraz da artır. Yaşamaq eşqim biraz da artır. Ona görə deyirəm, yox, hələ mən ölməli deyiləm. Mən hələ yaşamalıyam. Bu millətə çox söz deməliyəm mən. İndi əvvəldə
Təbii ki, belə məsəl üçün bu funksiyanı dövlətimiz öz üstünə götürsəydi, yəni o təşkilatçılığı dövlətimiz öz üstünə götürsəydi, tutalım Səhiyyə Nazirliyi, tutalım Səhiyyə Nazirliyi eləmək, çünki mən dərmanları pis deyirəm, amma Təhsil Nazirliyi eləyə bilər bunu. Məsəl üçün, mən məktəbdə gedib seminarlar keçirə bilərəm məktəbdə. Deyərəm ki, bax, ayın filan vaxtlarında gələcəyəm, siz təşkil edin, yığın müəllimləri də, ondan sonra şagirdləri də yığın və mən orada mövzu, konkret mövzu ətrafında seminar başlayayım. A, B, V, G, D geçsin və silsilə şəkildə geçsin. Bax, belə. Ona görə də o təkcə mənlə asılı deyil. Aydın. Yəni biz də səs televiziyası olaraq media dəstəyə verməyə həmişə hazırıq. Məkan olaraq da bir şey fikirləşərik. İnşallah. Məkan tapsanız, bir zəmin məsələdir. Məsələn, mən fikirləşirdim ki, bir dəfə ürəyimdə belə bir fikir vardı ki, sən gedəsən, bir məktəblə danışasan, məsəl üçün Bakı şəhər məktəblərindən biri ilə. Orada siz biraz nüfuzlu təşkilatsınız da, Səs TV nüfuzlu təşkilatdır. O şovmenlərlə, zadlə, nətər deyim, yeşə qarın adamları ora çıxardanlardan deyilsiniz siz. Sizin nüfuzunuz güclüdür. Ona görə də o nüfuzdan istifadə edib, əgər bir məktəblə danışsanız, hər hansı bir məktəblə, bir ilə yox, ilə bir neçəsi ilə. Məsələn, mən orada gedib, sən də orada çəkiliş yaparsan, biz dərs keçərik onlara. Dərs, sağlamlıq dərsi keçərik, başa düşürsən mi? Və siz də, biz də o şeydən, nətər deyim, mənəvi, nətər deyim, dividend almış olaraq. Sizin, deyək ki, biz kitabla, sizin və yaxud da tövsiyələrinizlə, məsləhətlərinizlə, bəlkə də onlarla, yüzlərlə, minlərlə insan sağalıbdır. Bu 20 ildə... Və mən nə demək istəyirəm, Əşad mənim? Mən eğer ki, insanlar, sağlam insanlar sizin kitabları daha çox oxumalıdır. Əgər kimsə xəstələnmək istəmirsə, sizin kitablar mütləq onları stol üstü kitabına çevirməlidir. Çox düzgün fikirdir. Mən bu barədə kitabda yazmışam da. Yax ki, bu sağlamlıq sistemi xəstə adamlardan daha çox sağlam adamlara lazımdır ki, heç vaxt xəstələnməsinlər və xoşbəxt yaşasınlar. Və mən bütün əsərlərimdə vurğuluyuram ki, yer üzündə yollar çoxdur, amma insan taleyinin iki yolu var. Biri sağlamlıq və xoşbəxtlik yoludur, o birisi xəstəlik və bədbəxtlik yoludur. Bu yoldan ikisindən birini insan özü seçməlidir. İnsan təəssüflər olsun ki, ən çox seçdiyi yol xəstəlik və bədbəxtlik yoludur. Niyə görə? Çünki nəfs deyilən çox güclü bir düşmənimiz var. Gör, nə qədər güclüdür ki, Məhəmməd Peyğəmbər sərkərdə gəlir, buna xəbər verir ki, bəs ya Peyğəmbər, ən güclü düşməni məhv elədik, təslim oldu, nə bilmətlər. Deyir, yox, hələ ən güclü düşmən durur. Deyir, yox, ondan böyük dövlət, qudrətli dövlət, düşmən yoxdur. Deyir, ən böyük, ən güclü düşmən, ən qorxulu düşmən nəfsdir. Biz nəfsə qarşı cihad elan eləməliyik. Bax, mən nəfsə qarşı cihad elan eləmişəm, amma məni dəstəkləyən azdır. Səhiyyə sistemi dəstəkləməz, bu aydın məsələdir. Ticarət təşkilatları dəstəkləməz, bu da aydın məsələdir. Amma dövlətin məni dəstəkləməməyi, bu anlaşılmayan bir işdir. Gərək mənim indi çoxdan bir özümün bir dənə mərkəzim olaydı. Onu dövlət özü tikib verməli idi mənə və deməli idi ki, paralel aparaq, qoy bu dərmanla müalicə etsin, sən də dərmansız müalicə elə. Xəstə kimə müraciət edər, edər. Yəni, alternativ olmalıydı. Bu, alternativ yoxdur. Alternativ yoxdur. Ona görə də mən çox sıxıntı keçirirəm. Sıxıntı keçirirəm. Nəyə görə? Çünki düşmənlərim çoxdur bu dəqiqə. Düşmənlərim çoxdur. Qarınqulu adamların hamısı
mənim düşmənimdir. Pulkil adamların hamısı mənim düşmənimdir. Ondan sonra şənbaz, ondan sonra nə bilim, şöhrət pərəst, nə bilim, adamların hamısı mənim düşmənimdir. Rüşvətxorların hamısı mənim düşmənimdir. Gör, nə qədər düşmənim var. Ona görə də mənim hər tərəfdən sıxılıram, sıxılıram. Dövlət mənə heç də demir. Demir ki, sən bu işlərlə məşğul olma, çünki mən özü qeydiyyatdan keçmişəm, ixtiyarım var. Bu baxımdan dövlət öz mənə mani olmur. Amma kömək də eləmir. Dəstək gözləyirəm. Amma kömək də eləmir. Gəl, mən dəstək gözləyirəm. Dəstək gözləyirəm. 250 manat pensiya ilə yaşayıram mən. 250 manat. Halbuki 60 il mən Azərbaycanın ən böyük mətbuat orqanlarında, Azərbaycan gəncləri ən populyar qəzetidir o vaxt. Maladyoz Azərbaycana, o da rusçası idi. Bakinsk Rabochi Mərkəzi Komitənin, Ali Soveti Nazirlər Kabinetinin orqanı idi. Nəhayət son 20 ildə işlədiyim Azərbaycan qəzeti, o da prezident aparatının, ondan sonra parlamentin qəzetidir. Belə bir jurnalistdə, üstəlik hələ sağlamlıqla, insanların sağlamlıq təbliğatı ilə məşğul olan jurnalistdə 250 manat nə puldur ki? Mən onunla necə yaşayayım? Ona görə də mən sıxıntı keçirirəm. Bax, o sıxıntı olmasa mən böyük işlər görə bilərəm. Əslində, tək dövlət yox, Əşədman. Mən əgər iş adamları da sizə dəstək göstərə bilərlər. Yəni, bu mərkəzin açılmasında və yaxud da kitabların çapında, kitabların daha geniş miqyasda satılmasında onların da dəstək olar. Bir də pirat məsələsi, o kitab pirası. Sizin hətta kitablarınız İranda da, düzdür, bunu, sizin bunu xəbəriniz olmayıbdır, İranda da onlar çap ediblər və böyük tirajdan da o satılıbdır. Bu çox yaxşı dedin onu. Bilirsən, iş adamları onlar pulun quludur. Elə bir iş adamı tapmazsan ki, pulun qulu olmasın. Yəni o mənəvi dəyərlər onu düşündürmür. Ki, məsəl üçün, mən xalqa xeyir verim, ondan sonra iki dəfə, üç dəfə həccə gedir, filan qədər pul xərcləyir. Amma, məsəl üçün, xalqı marifləndirmək istiqamətində bir qram iş görmür. Başa düşürsən. Onlar da onlarla baxırlar yuxarıya. Görsələr ki, prezidentimiz, vitse prezidentimiz, o biriləri Ərşad Əzimzadəyə diqqət göstərir. Bu boyda görürsələr ki, diqqət göstərir. Onlar iki dəqiqənin içində onlar mənim üçün şey təşkil edərlər, mərkəz təşkil edərlər. O qədər binaları var onların. Ona görə də mən diqqət deyəndə nədir? Sadəcə, sağ üçün maraqlansalar ki, Ərşad Əzimzadə nə işinə məşğuldur? Bu, bəlkə xarici agentlərə işləyir, bəlkə saddı, şpiyondur, bəlkə bu nədir? Bunu pis cəhət, pis tərəfi ilə maraqlanmasınlar, bunun yaxşı tərəfi ilə də maraqlansınlar ki, bu Ərşad Əzimzadə nə deyir axı? 23 dənə məktub göndərmişəm ali təşkilatlara ki, bəs sağlam həyat tərzi haqqında qanun qəbul eləyək. Layihəsini də göndərmişəm Milli Məclisə. Amma heç cavab da vermədilər. Bax, belə şeyləri bilmirəm. İndi televiziyada verə bilərsiniz, verə bilməzsiniz. Amma çox ağırlı yerimiz bunlardır. Çox əzablı yerlərimizdir bunlar. Əşad mən, bizim efir vaxtımız başa çatmaq üzrədir. Mən ümid edirəm ki, bu bizim sizinlə yəni, görüşlərimiz tez-tez olacaq. Yəqin ki, İnşallah. Biz sizi də redaksiyamızda gözləyirik. Yəqin ki, danışıqçılar da gözləyir. Və suallar da olacaq, mən bilirəm ki. Və sonda onu demək istəyirəm ki, Əşad müəllimin bir daha xatırladım da tamaşaçılar üçün kitablarını almaq istəyirsinizsə, demək, Bakı şəhərindəki Elmlər Akademiyası metrosunun yanında
Akademi Kitap. Akademi Kitap. Mağazası var. Yani üniversitetle metronun arasında. Arasında. Ərşad müəllimin orijinal kitabları ancaq orada satılır. Orijinallar ancaq oradadır. Ancaq orada. Ha. Yəni başqa yerdə o qədər yerdə satılırsa deməli bu saxtadır. Qul haqqına girməkdir. Bir tanınmış jurnalistin, bir təbibin haqqına girməkdir. Onun belə deyim, bir qazancını, pulunu oğurlamaqdır. Oğurluqdur. Siz, siz də buna imkan verməyin və əgər siz o kitabları alırsınızsa, Ərşad müəllim sonraki yenidən kitablarını oxumaq şansı yaradırsınız. Belə deyim. Bəli, əlbəttə ki, o pulları mən hamısını verirəm təzə kitablarına. Yəni Ərşad müəllim qazandıqlarını ancaq elmə, kitaba yatırdır, sərmayə qoyur. Ərşad müəllim son olaraq tamaşaçılara, bizi izləyənlərə tövsiyələriniz, məsləhətləriniz? Məsləhətim budur ki, kitabı oxumaqla təkcə kifayətlənməyin. O kitabdakı faydalı fikirləri götürün və özünüz özünüzün həkimi olun. Ya bir də təkrar edirəm, insan özünün ya həkimidir, ya qənimi. Qənim olmayın özünüzə, həkim olun. Aynen. Ərşad müəllim, biz sizə bir daha təşəkkür edirik. Çox sağ olun. Vaxtlarınız bizim qonağımız oldu. Xoşdur. Xoşdur. Çox xoşdur. Hörmətli tamaşaçılar, siz Səs televiziyasında müsahibə rubrikasında baxdınız. Bugünkü qonağım, həm söhbətim isə tanınmış jurnalist, təbib Ərşad Əzimzadə idi. Sağ olun, salamat qalın.